Vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Gördüyünüz bir gözəl 4 otaqlı evimizin təqdimatındayam. Yerləşmə yeri ideal ərazidir. Əşyalarla birlikdə satılır. Ancaq bir tək gördüyünüz bax stol, bir də ki bu divan çıxacaq. Ev sahibinin cehizlidir, bahalıdır, özü üçün saxlayır. Digər gördüyünüz əşyalar isə hər birisi evdə qalacaq. Dəyərli izləyicilərimiz, 4 otaqdan ibarətdir, kupçalıdır. Dövlət ipotekasına da yararlıdır. Bölgü dəhliz vasitəsilə aparılıb, evimizə giriş qapısı gördüyünüz kimi bu hissədə yerləşir mətbəx, sanitar qovşaq. Mətbəxi sonda çəkəcəm, evdə yaşayış olduğu üçün. Bu hissədə yerləşir, birinci mərtəbədə yerləşən sanitar qovşağı, tam təchizat. Dediyim kimi yaşanmış evdir, bütün şərait var, gir yaşa evdir. İstilənmə komissiyasıdır. Sonda evin həyətyanı sahəsində göstərəcəm. İkinci mərtəbəni göstərim. İkinci mərtəbədə də gördüyünüz kimi bölgü dəhliz vasitəsindəndir. Bütün əşyalardan birlikdə verilir. Yalnız az öncə izah etdiyim kimi qonaq otağından stol götürüləcək bir də divan. Burada növbəti yataq otağı, yataq otaqları hər birisi qalır. Bura isə sonuncu uşaq yataq otağıdır, hörmətli izləyicilərimiz. Abşeron rayonu Masazır qəsəbəsi 6 saylı məktəbin yaxınlığında yerləşir. Qapıya can asfaltdır. Marşruta məktəbə yaxın ərazidə yerləşir. Mətbəxi göstərim və keçək həyətyanı sahəsinin təqdimatına. Hissədə gördüyünüz kimi mətbəx yerləşir. Pəncərələr dəmir barmaqlardan mühafizə olunur. Soyuducu, paltar yuyan hər birisi təbii ki evdə qalır. Keçirik həyətyanı sahəsinin təqdimatına. Həyətyanı sahəsini sizə göstərim. Tam şəraitli evdir, hörmətli izləyicilərimiz. Gəl, gir, yaşa. İkinci mərtəbədə sanitar qovşağı göstərmədim. İkinci mərtəbədə əlavə olaraq sanitar qovşağı var, tam təchizatlıdır. Sayğaclar hər birisi var, ehtiyac su nasosu, su çəni, hər birisi şəraiti hazırdır. Qapının önünə kimi asfalt, evimizin üz görünüşü. Baxın, dəyərli izləyicilərimiz, belə bir üz görünüşü var. Pəncərələr görünüşü dəmir barmaqlardan mühafizə olunub, zirzəmisi var ki, artıq əşyalarınızı yerləşdirə bilərsiniz. Bu hissədə yerləşir evimizin kombisi. Hal-hazırda işlək vəziyyətdədir. Evin yan tərəfinə də keçmək olur. Daşdan inşa olunmuş bir evdir, hörmətli izləyicilərimiz. 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Yerləşməyən bir daha təkrar edirəm. Abşeron rayonu Masazır qəsəbəsi 6 saylı məktəbin yaxınlığında kupçalı. Start və qiymət 125 min manata təklif olunur. Real müştərilərdən təbii ki razılaşmaq olacaq. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm. Kanalımıza abunə olub videoları bəyənməyi unutmayın.